Kitabdan uzaq olan insan dünyanın ən yoxsul varlığı sayılır. Məşhur Roma yazıçısı Sensanın təbiricə desək, kitabsız yaşamaq kar, kör, dilsiz yaşamaqdır. Bu dəfə Azər Kitab Kitab Təbliğatı Mərkəzində ədəbiyyat sevərlər Məhəbbət İbrahimovanın kitablarının işığına toplaşdılar. Kimdir Məhəbbət İbrahimova? İxtisasca mühəndis olan Məhəbbət İbrahimova hələ məktəb illərindən ədəbiyyata, şeirə, sənətə xüsusi maraq göstərirdi. 2007-ci ildə ilk dəfə yazdığı şeirlərin bir qismini toplayıb Ömrün Payızı adlı kitabını nəşr etdirdi. Bu kitab maraqla qarşılandı və kitabdakı bir neçə şeirə nəğmədə bəstələndi. 2015-ci ildə ikinci kitabı Məhəbbət Dünyası işıq üzü gördü. 2010-cu ildə yeni kitabı Ömrümün Yarısı Yarım Məhəbbət xanımın bir növ özünə hədiyyəsi oldu. Çünki 2010-cu ildə onun 50 yaşı və eyni zamanda sevdiyi insanla ailə həyatı qurmasının 25 illiyi idi. 2019-cu ilin əvvəlində Məhəbbət İbrahimovanın Türkiyədə Türk dilində Qadın Olmaq adlı kitabı oxuculara təqdim olundu. Kitab qardaş ölkədə də maraqla qarşılandı. Və nəhayət, Məhəbbət İbrahimovanın ilk romanı Ömürdən Qurban Olmaz 2019-cu ilin avqustun 28-də Azər Kitab kitab evində oxuculara təqdim olundu. Möhtəşəmliyi, eyni zamanda səmimili ilə seçilən ortamda baş tutan təqdimatda Məhəbbət xanımın doğmaları ilə yanaşı, onu sevən dostları, ədəbiyyat aşiqləri də iştirak edirdi. Qonaqlarını salamlayan indiyə qədər mən nə şair, nə də yazıçıyam. Mən sadəcə olaraq ədəbiyyat aşiqiyəm deyən xanım, bundan sonra da qalan həyatını bu işə həsr edəcəyini və başladığı yeni romanını da tez bir zamanda bitirməyi düşündüyünü söylədi. Hamınıza təşəkkür edirəm istəyirəm. Çox sağ olun ki, buradasınız. Çox sağ olun ki, mənim yanımdasınız. Mən nə şairəm, nə də yazıçıyam. Mən sadəcə olaraq ədəbiyyat sevərəm. Ədəbiyyat dərsiyəm. İxtisasda mühəndis olduğumu oturanlardan hamısı bilir, məni tanıyanlardan hamı bilir ki, mən mühəndisəm əslində. Amma ədəbiyyat mənim içimdən gələn bir şeydir. Mənim yazdığım povest roman, hekayələrin hamısının qəhrəmanları qadınlardır. Məhz niyə qadınlardan yazıram? Qadın dedikdə ilk öncə ağlımıza gələn anadır. Bu bizim dinimizdə də, bizim adət-ənənəmizdə də var ki, ana müqəddəsdir. Tədbirdə çıxış edənlər Məhəbbət xanıma xoş sözlərini çatdırıb fəaliyyətində uğurlar arzuladılar. Kanalımıza müsahibəsində heç bir zaman kitablara gəlir mənbəyi kimi baxmadığını və 23 ildir xeyriyyəçilik etdiyini bildirən Məhəbbət İbrahimova bundan sonra da kitablarını xeyriyyə məqsədi ilə satmağı və xəstə imkansız uşaqlara yardım etməyi düşündüyünü söylədi. İlk öncə bugünkü gün münasibətli sizi təbrik edirik. Yaradıcılıq uğurları arzulayırıq kanalımız adından. Kitabın adı çox diqqət çəkir, Ömürdən Qurban Olmaz. İlk öncə bundan başlayaq, kitabın adı necə ərsiyə gəldi? Mənim bundan öncəki kitablarımda da bütün qəhrəmanlarım qadınlardı. Burada da qəhrəmanım qadındı. Bugünkü günə təsadüf eləyən bir problemi orada göstərməyə çalışmışam. Düzdür, 80-ci illər əks olunur romanın gedişi zamanı. Amma təəssüf ki, bugünkü gündə də, bilmirəm, Azərbaycanca onun adını nə adlandıraq, Rusça Burak Paraşotu deyirlər, Türkçə Mantıq Evliliyi deyirlər. Bizdə adı yoxdur, amma özü hal-hazırda var. Burada da ki, mənim qəhrəmanım bir məhəbbətin qurbanı olur. Öz məhəbbətinin, halbuki qarşı tərəf ondan istifadə eləməyə çalışır. Qadın da onu sevdiyinə görə ömrünün axırına qədər bu sevgi ilə yaşayır. Ona görə belə bir ad verdim ki, ömürdən pay olmaz, yəni həyat davam eləməlidir. Nə olursa olsun, ayaqda durmaq lazımdır. Mən hal-hazırda daha bir roman üzərində çalışıram. Ədəbiyyat sevərləri nə kimi bir yenilik gözləyir? Yenilik deyəndə, getdiyim yolu dəyişmək istəmirəm. Yəni, qadınlara dəstəkdir. Mənim bütün məqsədim qadınlara dəstəkdir. Bugünkü günün də bir amalı var, uşaqlara dəstək olmaq. Bu kitablar vasitəsilə qadın nədir? Qadın anadır. Ananı ayaqda saxlayan övladdır. Bugünkü gün xəstə övladlarımız var.
Ona görə kitablarımı ilk dəfə olaraq satışa çıxardıram və bu satışdan gələn gəlirin hamısını xəstə və imkansız uşaqlara xeyriyyə məqsədi ilə istifadə etməyə düşünürəm. Çox gözəl bir aksiyadır. Bu işdə də sizə uğurlar arzulayırıq. Təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun. Məhəbbət İbrahimova istedadlı şairə, yazıcı, gözəl ana, qayğıkeş nənə olmaqla yanaşı sadiq, dost, vəfalı rəfiqədir. Təqdimatda iştirak edən Neft Akademiyasının 395-ci qrupunun 1983-cü il məzunları Məhəbbət İbrahimovanı gənclik xatirələrinə qaytardılar. Yeganə Məmmədova. Məhəbbət xanım, Məhəbbət, hardan tanıyırsınız? 1978-ci ildə indiki Neft Akademiyası o vaxtı Azərbaycan Dövlət Neft Kimya İnstitutu bir yerdə qəbul olmuşuq, 5 il bir qrupda oxumuşuq. Çox yaxşı təəssüratlarımız qalıb. Bizdə də fakültəmiz elə idi ki, kimya texnologiya idi. Qızlar çox idi qrupumuzda. 18 qız idi. Və bu 18 qızdan da bir neçəmiz bir dəstə daha yaxın, daha mehriban bir-birimizlə hər şeyimizi bölüşürük. Gəncliyimizin, cavanlığımızın ən gözəl çağı, qayğısız, xoşbəxt cavan qızlar idi. Çox gözəl bizim tələbəlik həyatımız olur. Mən deyərdim ki, hələ də görürsünüz, bugünə kimi bu davam eləyirsə, görün nə qədər möhkəm bağlantıları olub da. Neçə ildir? 41 ildir. 41 ildir biz tanış olmuşuq. 1978-ci il, indi də 2019. 41 ildir ki, biz 83-cü ildə də qurtarmışıq da. Məhəbbət xanım necə biriydi? Çox, Məhəbbət xanım. Bizdə şıltaq, qaynar. Bizdə qoy bir qısa bir şeirlə deyim mən onu. Bizdə qızlar, başqa qızlarımız da var idi. Onlar da şeirə, poeziyaya həvəsli, maraqlı idilər. Bir də gördüm ki, dəyişdilər bir-birlərinə, bir-birlərinə şeir dedilər, qoşmalar qoşdular, belə şeylər. Bir dəfə o bir qızımız var, Kəmalə xanım, o da Qazaxdır, Aksafadandır. O bir dəfə şeirlər yazdı, hamımızın xarakteristikamıza. Məhəbbət xanıma belə bir şeir yazmışdı. Onun adı Məhəbbətdir, qara qumral gözləri var. Mehriban, saf ürəyi, qəlbə yatan sözləri var. Deməli, Məhəbbət xanımın bu sözləri o vaxtdan, bugünkü deyil, bugün deyil, dünən deyil, 78-ci ildən Məhəbbət xanımın bu sözləri bizi belə cəlb eləmişdi özünə, o poeziyası, o şeiri. Məhəbbət xanım hal-hazır ki, yəni ömürdən qurban olmaz kitabını satışa, ilk dəfədə Məhəbbət xanım öz kitablarını satışa çıxarır və oradan gəlir, əldə ondan gəlir, O da onun ürəyinin böyüklüyü. Bu təşəbbüsü necə qiymətləndirirsiniz? Çox yüksək, çox yüksək. İlin günü bu vaxtda, bu vaxtda onun belə bir təşəbbüsü çox yüksək. Məhəbbət xanım belə o vaxtdan da xeyirxah, baxmayaraq ki, cavan idi, baxmayaraq ki, o vaxtda da nə yaşımız var, 17 yaş. Onda da belə mehriban, qayğıkeş, o belə idi. Qeyd edək ki, indiyə qədər Məhəbbət xanımın sözlərinə bəstələnən 32 mahnı var. Aygün Kazımova, Röya, Xumar Qədimova, İzzət Bağırov, Nadir Qafarzadə, Zülfiyyə Xan Babayevə və digər sayılıb seçilən müğənnilər tərəfindən ifa olunur. Məhəbbət xanımın sözlərini notlara düzən bəstəkar Aybəniz Güllər, Məhəbbət İbrahimova ilə işləməkdən zövq aldığını bildirdi. Bəstəkar Aybəniz Güllər, mən bu günləri çox gözəl bir günə gəlmişəm. Mənim gözəl şairəm Məhəbbət xanım, onun sözlərinin bəstəkarıyam mən. Bir çox müğənnilər ifa eləyib, Nadir Qafarzadə zəng elə, ondan sonra Nətavan Həbibi Məhəbbət yalandı. Mən çox şey mahnılar sadalaya bilərəm. Bir də bir neçə mahnı, indi təxminən bir 10 dənə mahnı artıq bizim aranjmandadır sözlərə. Mən Məhəbbət xanımın sözlərini çox sevirəm. Çox dərin mənalı, çox bənzətməsi gözəl, stili gözəl. Ona görə də musiqilər sanki ona, notlar sanki onun şeirlərinə düzülür gəlir. Mən bugün təbrik eləməli istəyirəm Məhəbbət xanımı. Sadəliyi, gözəlliyi, istedadı ilə təqdimatda hər kəsə ayrı-ayrılıqda xoş enerji bəxş edən gözəl yazıçımıza bol-bol yaradıcılıq uğurları arzulayırıq.